Bugün Bakının mərkəzi Fəvvarələr meydanında Qarabağ qazisi Salih Rüstəmliyə azadlıq tələbi ilə aksiya keçirilib. Aksiya zamanı polis müdaxiləsi olub. Aksiyaçılar saxlanılıb, polis bölmələrinə aparılıblar. Qeyd edək ki, Qarabağ qazisi Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmli qanunsuz həbsinə etiraz olaraq artıq 40 gündür ki azlıq aksiyası keçirir. 2 gündür ki artıq Salih Rüstəmli sudan və dərmanlardan da imtina edib. Salih Rüstəmliyə azadlıq aksiyası keçirilib. Yeah.
Cahangir Rüstəmli bunu azad elətdirdi. Aşır daxil edir. Bir səhv rastla. İlham İstəyəfa! İlham Rəddo! Hörmətlə yanaşaq. Bir dəqiqə barmağımı qırma.